Vaktiniz xeyir olsun, əziz abituriyentlər. Sizlere inşallah qəbul imtihanına qədər bütün dinamik kanun izahlarını təqdim edəcəm, həm 4-cü qrup, həm 1-ci qrup. Kanala abunə olmayı unutmayın ki, inşallah hər gün video paylaşılsın. Çünki demək olar ki, qəbula qədər 2012-dən ta ki 1993-ə qədər yəni düşə biləcək sualların izahlarını təqdim edəcəm. Biz bugünləri inşallah 2010-cu ilin izahlarını təqdim edəcəm sizlərə. Deməli, vaxt keçirmədən 76-cı suala baxaq. Deməli, deyir ki, hansı sxem üzrə Markovnikov qaydasının mahiyyəti düzgün əks olunur? Yada saxlamaq lazımdır ki, Markovnikov qaydasında ikiqat rabitə birləşən hidrogenlərə baxırıq. Hidrogen hansında çoxdursa, həmin bu hidrogen çoxalacaq, amma dipol əmələ gətirməlidir. Dipol nədir? Yəni müsbət mənfi ilə birləşməlidir. Bu mütləq şəkildə olmalıdır. İndi birinciyə baxırıq, görürük ki, burada HOH yazır. Hidrogen gəlib bu hidrogeni çoxalana birləşməlidir. OH bu hidrogeni azalana birləşməlidir. Bu formul ödəyərmi? Baxıram, ödəyir. Amma dipol əmələ gətirməlidir. Yəni burada hidrogen müsbətdirsə, burada hidrogen müsbətə gəlib birləşə bilməz. Hə, ona görə birinci variant ödəməz. Keçdim burada ikinci varianta. Hidrogen çoxalana birləşməlidir. Yəni hidrogen gəlib bura birləşməlidir. Brom da azalana birləşməlidir. Formul düzdür. Amma görüm dipol əmələ gətirmir. Bəli, dipol əmələ gətirməli üçün müsbət mənfi birləşməlidir. Bu doğrudur. Üçüncüyə baxırıq. Deməli burada hidrogen yenə müsbət çoxalana birləşməlidir. Xlor azalana birləşməlidir. Amma burada səhv. Yəni CH xlor yox, CH3 verməlidir. CH3 üçüncü səhv. Yəni burada doğru variant ikinci olacaq. Yəni doğru cavab Y variantı. Keçdik 77-ci suala. Deməli, deyir ki, 24 qram kükürd yandırıldıqda ayrılan istilik neçə qram suyu 100 dərəcə buxarlandırmaq olar? Mən biləyim ki, reaksiyada bax 32 qram kükürd yanır və istilik effekti verib 288 kilojoul. Bunu bizə şərtdə deyir. Hə, yəni verilən şərtdə. İndi görürük bizə nə deyir? Deyir 24 qram kükürd. Görürüm hələ 24 qram kükürd yanında nə qədər istilik ayrılan? X yazıram. Bunu 8-ə bölürəm, bu 4 eləyir. Bunu 8-ə bölürəm, 3 eləyər. Burada eləyər 72 vur 3. Cavab eləyər burada 6, 216. Deməli, 24 qram kükürd yananda 216 kilojoul istilik ayrılır. Deyir, ayrılan istilik, yəni hansı istilik? 216 olan istilik. Neçə qram suyu buxarlandırma olar? Gəl baxaq, 18 qram su buxarlanan zaman mən görürəm ki, 36 kilojoul istilik ayrılır. X-ə yazıram nə qədədir? 216. Ha, buradan bunu tapanda böyləri 6, 18-i 6-ya vurarıq. 18 vur 16, 6, 8-in 48, 4 yerdə 108. Yəni, doğru cavab 77-də A variantı olacaq. Keçdim burada növbət sual, inşallah 78-ci suala. 78-ci sualda bizə nə deyir? Hər hansı bir reaksiya verib, NO2 üstündəsi X natrium NO3 verib. Bu məlum məsələdir. Çünki burada bu qələbə olmalıdır. Çünki NO2 qələbi ilə kalium OH natrium OH reaksiyaya daxil olub. Natrium NO3, natrium NO2 su verməlidir. Deməli, burada A variantı olmaz, C variantı olmaz. D, Y, B arasında olarıq. Yəni, natrium OH üstündən NO2 yəndə natrium NO3, natrium NO2 verir. Deməli, bu Y, deməli, natrium NO2-dir. Hə, indi burada natrium OH, natrium NO2 variantını tapdıq. Doğru cavab Y variantı olacaq. İndi ki, opsiyonu yoxlayaq. Yəni, Z-imiz nədir? NO2 üzrə natrium karbonat gələndə natrium NO3, CO2 verir. Bəli, Z-imiz natrium NO3-dür. Ona görə doğru cavab 78-də Y variantı olacaq. Keçdik 79-cu suala. Deyir ki, hansı maddələrdə gübrə kimi tətbiq edilməz? Deməli, burada kalium xlor, kalium gübrədir. Burada olar, amma burada olmaz. Burada bax, fermesiz ümumiyyətlə gübrələrin tərkibində NKP-dən bir ən az olmalıdır. Burada ümumiyyətlə yoxdur. Burada da ümumiyyətlə yoxdur. Bari menosda azot var, amma bu duzdur. Yəni gübrə kimi istifadə olunmur. Çünki azotun duzlarından natrium NO3-dür. Kalsium NO3-dür, kalium NO3-dür gübrə kimi istifadə olunur. Bir de NH4 NO3-dür. Yəni, barium NO3-2 gübrə kimi istifadə olunmaz. Ona görə 79-cu sualda cavab B variantı olmuş olacaq. Keçdik 80-cı suala. Deməli, 80-cı sualda bizə nə deyir? Deyir ki, birinci və ikinci qablarda maddələr bəşdir, üçüncü qablarda maya haldadır. Gəl birinci baxaq. Birinci, ikinci qablarda məhsusə A variantı olmaz. CH5OH spitli mayidir. Bu da spitli mayidir. Hə, amma bu glikozadır, bəşdə bunu bilirəm. Sirka turşusu da burada mayidir, bu da olmaz. Yəni, ona görə qaldı C ilə Y, bu da glikozadır, bəşdir. Və ikinci qabda da bəlkə maddə var. Kalsium karbit də bəşdir, çünki maddə təkcə metalı varsa bəlkə olmalıdır. Burada da metalı var, bəşdir. Hələ ki, iki variant arasında qalmışıq. Deyir, qaba su əlavə edilmişdə birinci qabda enicisli qarşıq alınır, ikinci qabda asatlin alınır. Aha. İkinci variantda natrium OH su gələndə natrium OH hidrogen verir, asatlin alınmır. Onun üçün cavab C variantı olacaq. Çünki kalsium karbonatın su gələndə kalsium OH2, CH2 verir. Onun üçün doğru cavab orada C variantı olacaq 80-ci sualda. Keçdim 81-ci suala. Deməli, müsbət 3 ionda proton, neytron və elektron arasında
hansısalıq vermişdi. Mən əzizlərim, yazmaq hər hansı bir element x. Bunun hər hansı bir protonu var, məsələn 8 yazıram. Protonu bərabər 8 yazıram və müsbət üçlü yon deyirəm. Məsələn müsbət 3 yazıram. Hə belə bir qayda demişəm həmişə mən elektron bərabərdir proton çıx yükə. Onda burada elektron nəyə bərabərdir? 8-dən 3 çıxaram 5 eləyir. Ha onda belə bir qayda tapmış olaram ki elektronu 5-dir, protonu 8-dir. Onda belə çıxır ki proton elektronun böyük olmuş olacaq. Çünki 8 5-dən böyükdür. Ha ona görə doğru cavab burada 81-ci sualda C variantı olacaq. Keçdik 82-ci suala. 82-ci sualda deyir ki mis və sinkdən ibarət qarışıq. Deməli bu sualı yazmaq üçün həmişə demişəm ki bir dənə qab götür qarışıq deyəndə. Burada deməli mis var, yəni kuprium var, bir də sink var. Və sonra deyir ki, bunun üzərinə artı bir də xlorid turşusu əlavə elədim. Yəni bu maddələr qarışığa H xlorid turşusu əlavə edirəm. Siz də biz hidrogendən sağda olan metallar kuprium, civə, argentin, platin, qızıl. Ümumiyyətlə qızılla platin heç bir turşuna yoxsa daxil olmaz. Kuprium, civə, gümüş isə sulfatın qatısı, nitratın qatısı durusundan girir, qalan heç bir turşuna girməz. Onca kuprium H xlorla girməz, burada H xlorla girən sink olar. Ona görə sink üstə əsin H xlor. Reaksiyonu yazıram sink xlor 2 plus hidrogen, hidrogen qazı və bura 2 mol yazıram H xlorun qabağına. Və deyir ki, 0,2 mol hidrogen yarandı. Qarşıda sinkin kütlə payı 10%-dir. Yəni bu qarşıda 10% sink var imiş. Aha. İndi baxın əzizlərim. Sinkin kütləsi neçədir? Normaldır. 65 qram. Yəni 65 qram sink girəndə normal olaraq mən biləm ki, 1 mol hidrogen qazı çıxır. Görürəm hələ 0,2 mol hidrogen çıxanda nə qədər sink reaksiyaya girib. X-ə yazıram 0,2. Burada cavab edir 13. Deməli bu qarışığın tərkibində 13 qram sink var imiş. İndi deyir ki, qarşıda sinkin kütlə payı 10%-dir. Yəni bu aldığım 13 qramın 13 qram 10% isə deyir ilkin qarışığı tap. İlkin qarışıqda həmişə ümumi bir şey olar, o da 100% olar. X-ə yazıram 100%-dir. Yəni doğru cavab burada 130 olacaq. Yəni doğru cavab 82-də B variantı. Keçdik 83-cü suala. Deməli 83-cü sualda nə deyir bizə? Bərabər kütləvi natrium hidrokarbonat və maqnezium karbonat duzların üzərinə H xlor turşusu əlavə elədim. Hə, ona görə mən nə etməliyəm? Deməli, mən burada bu hər iki maddənin üzərinə H xlor turşusunu gəlməliyəm və ona uyğun reaksiyalar tərtib edib, deməli, misalı həll etmək lazımdır. İndi mən burada baxıram. Natrium hidrokarbonat, natrium hidrokarbonat üzərinə gəlirəm H xlor. Mən bilirəm buradan alınır natrium xlor və H2CO3. Və H2CO3-ü harda gördün? Həmişə parçala karbon qazı və suya. Çünki davamsız turşudur. Həmən bunu əmsallaşdıran zaman hər bir əmsalları yerində də ETH yoxdur. İkinci keçirəm maqnezium karbonat. Üstünə əsin H xlor turşusu. Buradan yaranır maqnezium xlor 2. Üstünə əsin karbonat turşusu da parçalanır. CO2 və suya. Aha. Mən burayı 2 mol yazmalıyam. Bunu yazdım. İndi deyir ki, bizə bərabər kütlələ götürülüb. Yəni bu 5 qramsa bu da 5 qramdır. 10 qramsa bu da 10 qram. Bərabərdir. Bilmirəm indi nə qədərdir. Və 109,5 qram H xlor sərf olunub. Mən deməli nə edirəm? 109,5 H xloru bölərəm kütləsinə, yəni 36,5-ə. Görüm hələ neçə mol oldu? Bu da bərabərdir 3 mol. Hə, deməli 3 mol H xlor sərf olunub. Aha. Elə görürəm də 1 mol burada H xlor sərf olunub, 2 mol da burada H xlor sərf olunub. Belə cəmi 3 mol oldu. Və bunlar da təbii ki kütlələri bərabərdir. Bax hələ maqnezium karbonat kütləsi 84 qramdır. Natrium hidrokarbonat kütləsi 84 qramdır. Və deməli bunların hər biri 84 qram götürülübdür, yəni 1 mol götürülüb. Və deyək, ilkin qarşıda maqnezium karbonatın kütləsini tapdım cavab nədir burada? 84 qram. Və ona görə 83-cü sualda doğru cavab Y variantı olacaq. Keçdik burada inşallah 84-cü suala. 84-cü sualda bizə nə deyir şərtdə? Deməli, ETH pit verib, onun 140 dərəcə temperatur parçalanmasını verib və oxun üzərində sulfatın qatısı verib. Əzizlərim, yada saxlamalısınız ki, üzvi kimyada oxun üzərində sulfatın qatısı həmişə gördün, oradan suyu çıxardı. Su çıxdı, təbii ki, buradan etilen verəcək, yəni CH2, CH, bu maddəni aldım. Yəni, mənim x-im burada etilendir. Üzərinə brom gəlirəm və bunun üzərinə mən brom gələn zaman, təbii ki, burada iki qat rabitə qırılır, hər bir CH2 bir dənə brom birləşmiş olur. Yəni, maddə bu olacaq. Və sonra bunun üzərində qələviniz pitdə məhlul gəlir. Və natrium OH-ın spiddə məhullu. Və də saxlayın ki, dihalogeni birləşmələr əgər qonşu atomlardadırsa və onun üzərinə qələvinin spiddə məhullu gəlirəmsə, oradan həmişə alkin alınacaq. Yəni, buradan alkin alınacaq. Hansı alkin alınacaq? Yəni, bunların arası 3 qat rabitə girəcək. CH, CH bu maddə yaranacaq. Yəni, mənim maddəm budur. Z budur. Və Z üstə bir də Z gəlir. Fikir verin. Yəni, bu nə deməkdir? Yəni, asetlenin dimerləşməsidir. Yəni, asetlenin üzərinə bir də asetlen gələcək. Bunu deməkdir. Hə. Mən də bunu biləm ki, asetlenin dimerləşməsindən vinil asetlen yaranır. CH2, 2 qat rabitə CH,
S üç kat cevap da S haş. Yani sen dördün sual cevabı bu formada olacak. O da cevap demeli Y variantında öz əksini tapacak. Çeşitlik burada növbəti sual inşallah Allah'ın izniyle 85. suala. Demeli 85. sualı deyir ki, demeli hansı tutulan parçalanmasının əsası oksidlər alınar. Deməli, mən baxıram, maqnezm parçalananda maqnezm oksid NO2 O2 verir. Təbii ki, maqnezm oksidi əsas oksid birinci doğrudur. Sink nitrat parçalananda, görüm, nə verir? Sink nitrat parçalananda sink oksid NO2 O2 verir. Sink oksid sən bilirsən ki, amfetor oksiddir. NO2 də turş oksid, yəni burada əsas oksid alınmadı, 2 minus yazıram, 2 alınmır. Qurğuşun nitratın parçalanmasından qurğuşun oksid NO2 O2 verir və orada qurğuşun oksidi də amfetor oksiddir. NO2 də turş oksiddir, bu cavab ödəməz. Kupru muhaşşit, bəli, buradan artık kupru oksidi alınacaq. O da cevap əsas oksidi uyğun olacaq. Yəni burada cevap 1-4, yəni A variantının öz əksini tapacaq. Növbəti sual 86-cı suala baxırıq biz. 86-cı suala deyir ki, X, Y, Z üzvü birləşmələrdir. X-in natrium reaksiyasından alkan alınır. Aha, alkan alınca deməli bu alkil halogenitdir. Çünki nəyə görə? Alkil halogenitlərin üzərinə natrium yerinə virus reaksiyası baş verir də. Natrium klor çıxır və oradan alkan yaranır. Ona görə A olmaz, C olmaz, Y olmaz. Ona görə cevap B və D arasında qalacaq. Və sonra deyir ki, Z-in natriumla reaksiyası daxilində hidrogen yaranır. Aha, Z spirtdir. Spirtin təbii ki, üstündə natrium gələndə, məsələn, yazıram, bax hələ, C2H5OH üstünə əlsin natrium. Buradan yaranacaq C2H5O natrium plus hidrogen. Yəni, burada spirtdən çıxacaq. Bu, yəni, bu aldehiddən olmaz. Onca da doğru cevap burada nədir? B var yani. Keçdim burada növbəti sual inşallah 87-ci suala. Deməli 87-ci suala çox bir diqqətli olmaq lazımdır. Bizə şərtdə deyir ki, amoniakın sintezi. Sintez reaksiyası birləşmə deməkdir. Yəni amoniak nədən yaranır? Azot, üstünə əlsin 3 mol hidrogen və əmələ gəlir burada nəyə? Amoniaka. Və deyir ki, qırılan və əmələ gələn rabitələri müəyyən edir. Deməli, əzizlərim, mən azotu rahat şəkildə açmalıyam. Ki bilim hansı rabitlə qırılacaq. Hidrogen də bu formada açıram. Və amoniak da təbii ki, bilirsən ki, azot 3 dənə hidrogenlə birləşib. Mən baxıram ki, qırılan rabitə və əmələ gələn rabitə. Əzizlərim, mən görürüm ki, burada 3 qat rabitə var, yəni pi rabitəsi var. Amma əmələ gələn rabitədə pi yoxdur. Deməli, burada pi qırılıb. Və hər hansı bir pi rabitə yaranması üçün 2 dənə hibridləşmə PP elektron iştirak edir. Bunlar da 8 formasında olur. Yəni bu rabitə qırılacaq. Yəni burada pi rabitə qırılmalıdır. 2 dənə pi var özdə. Yəni burada ikinci forma, bu forma pi rabitə, bu qırılır. Və burada görürəm ki, SS orbitalı var da, yəni bu rabitə sigma rabitəsidir və SS orbitalların örtünməsi hesabına yaranır. Bu da qırılır. Yəni SS də belə göstərilir. Yəni 2 ilə 5 qırılar. Bir də əzizlərim, bu azotun sigma rabitəsi hibridləşmiş PP orbitalları hesabına yaranır və bu da qırılır. Və P-nin də sigması, sigmanın P-si belədir bu formada. Yəni bu da qırılacaq. Yəni burada 4 də qırılmış olacaq. Deməli 2, 4, 5 qırılır. 2, 4, 5 qırılır. Cavab B variantıdır. Əmələ gələnə baxaq. Cavab məlum məsələdir ki, əmələ gələnə baxaq. Bu rabitənin yaranmasına baxırıq. Baxın əzizlərim, ümumiyyətlə qeyri üzvü birləşmələrdə sudur, amoniakdır, bir hidroksil iyonudur. Orada mərkəzi atom SP3-dür. SP3. Deməli bu rabitə necə yaranıb? SP3S. SP3 S-in də formulu necədir? S-in formulu yumrudur. SP3-ün də formulu baba bu formadadır. Yəni ona görə burada bir rabitəsini yalnız neyinir? Əmələ gəlir. Ona görə doğru cavab burada B variantı öz əksini tapacaq. Keçdim burada növbəti sual inşallah Allahın izni ilə 88-ci suala. Deməli deyir ki, alüminium və maqnezium qarışığının 9 qramına, deməli bir dənə qab verir fərzilə, orada alüminium və maqnezium var 9 qramdır. Onun üzərində kalium OH ala verir, yəni qələbi. Sən bilməlisən ki, qələbi ilə reaksiya daxil olan metal amfetri metal olmalıdır. Yəni alüminiumdur, sinkdir və s. Yəni maqnezium amfetri metal deyil axı, onun üzərində reaksiya girməz. Mən birinci alüminiumun kalium OH-ın reaksiyasını yazıram və bunu həmişə yada saxlanacaq, bu həmişə məhulda gedər, yəni suda reaksiya gedər. Buradan yaranar kalium, alüminium, O2 üzərinə gəlsin hidrogen qazına. Yəni mən bunu burada yazdıq, gəlin bunu əmsallaşdıraq. Burada 3 dənə hidrogen var. Mən bura 1.5 mol yazsam kifayət eləyər. Və deyir ki, kalium OH əlavə edəndən sonra 6.2 qaz ayrılır. İndi əzizlərim baxaq. Alüminium 1 mol reaksiya daxil olanda, yəni 27 qram. 27 qram alüminium reaksiya daxil olanda nə qədər hidrogen verir? 1.5 mol. Yəni litrə çevirəndə 33.6 litr. Aha. Görür mənə 6.2 qazanı nə qədər reaksiya girer alamönüyüm. X-i yazıram 6.2 litr, 0.2, 5.4 qram. Deməli, bu qarışığın tərkibində 5.4 qram alüminium var.
Rahat çəkmə maqnezimi tapa bilərəm. Yəni 9 qramdan 5,4-ü çıxıb tapa bilərəm. Və sonra soruşur ki, ilkin qarşıda maqnezim kütləsini tap. Ümumi qarışıq əziz edərəm 9 qram. Yəni mənim 9 qramım 100%-dirsə ümumi qarışıq. Maqnezim kütlə payını soruşur. Əziz edərəm, deməli 9 qramın 5,4-ü alüminiumsa, 9 qramdan 5,4-ü çıxsam, belə 3,6 qram. 3,6 idi Sezara. Burada elə 0,4. Cavab da burada elə neçə? 40%. Yəni doğru cavab 88-də C variantı olmuş olacaq. Keçdik növbəti sual inşallah 89-cu suala. Deməli 89-cu sual məhlul dərsinə aid olan bir sualdır. Deməli müəyyən temperaturda həll olma əmsalı 1500-dür. Əzizlərim, yəni KH-ın 1500-ü düsturursa həmişə həll eləmək lazım. Düstura ehtiyac yoxdur. Deməli KH 1500 onu deməkdir ki, yəni 1000 qram suda 1500 qram maddə həll olub. Hər hansı bir maddə. Əgər əzizlərim 1000 qram suda 1500 qram maddə həll olarsa, mənim məhlulum 2500 qram olar. Yəni onun 1500 qramı duzlu və yaxud da hər hansı maddədə, duz deyirəm ki, rahat şəkildə qavrayasınız. 1000 qramda nədir əzizlərim? Sud. Yəni bu hər hansı bir həll olan maddədir. Məsələn, duz yazıram, bunu nə yazıram? Su yazıram. Sonra deyir ki, əzizlərim, x qram 30% məhlulundan neçə qram su buxarlandırmaq lazımdır ki, həmin temperatur doymuş məhlul alınsın. Və biləm ki, doymuş məhlul bu formada olmalıdır. Yəni 1500 qram duz olmalıdır, 1000 qram su olmalıdır. Yəni bu nə deməkdir? Yəni bunların nisbəti bu formada olmalıdır. Deməli bunların nisbətinə baxaq. Bunu 5-ə bölsəm 3 elə bir. Deməli doymuş məhlul olması üçün 3-ün 2-yə nisbətində olmalıdır. Və şərtdə deməlidir ki, x qram 30%-li. Yəni x qram mənim maddəm var, onun 30%-i. Yəni x-in 30% nə qədər eləyir? 0,13x-in duz ola bilər. 0,17x-in də nə olsun? Deməli, su olsun. Və əzizlərim 3-2 nisbətini ödəməlidir. Aha. Bu 3-2 nisbətini zaten bu 0,13 bu 3-ə fikir versəndə 0,1-ə bölünüb. Hə bunu da belə deyək də 0,13-dür, bu da 3-dür. Bunu sanki elə bir buna yətirirəm də 0,13 yazıram. Bunu yazdım 0,12. Sanki 10-a böldüm. Hə bu olmalıdır 0,13. Bu nə olmalıdır? 0,12. Aha 0,17-dir axı. Deməli bundan 0,5 buxarlandırmalıyam ki 0,12 nə eləsin, gəlsin. Ona görə doğru cavab burada 89-da D variantı olacaq. Keçdim burada növbəti sual inşallah 90-cı suala. Deməli 90-cı sualda bizə nə deyir şərtdə? Əzizlərim, deməli bu cür sualları yazmaq üçün ən rahat qayda bu cür suallar qəbul imtahanına düşmə ehtimalı həddsiz yüksəkdir. Mən bunun ən asan qaydasını demişəm ki, yəni bu cür suallarda cədvəlli suallar həm Alkan dərsində, həm Alkin dərsində bütün üzvü kimi demək olar ki, əhatə eləyir. Bunu yenə həmişə N-in yerinə bir dənə maddə qoy. Məsələn, N-in yerinə götürürəm, qoyuram. Məsələn, C5 Alkan deyirsə, H12 Alkan. Və alifatik monamin deyirsə, karbon sayı 5 olmalıdır. N-in verir, bax, yəni bərabərdir. Onda hansı alifatik monamin olar? C5, H11, NH2. Yəni karbonlar sayı N-dir. Və burada ümumi kütləni M verib. Gəlin bunun kütləsini tapaq. Bunun kütləsi neçə ilər uşaqlar? 12-nə 72. Bunun kütləsi nəyə bərabərdir? 12 vurdum 5-ə 60. Plus 11, 71. Plus NH2-nin kütləsi, deməli, azotun kütləsi 14. Hidrogenin 2. Yəni bunun ümumi kütləsi eləyər 87. Hə, deməli bu 72-nin bərabərdir neçəyə mənim əzizlərim? M-ə. 87-nin də x-ə bərabərdir. Və salam, mənə deyir x-ı müəyyən. Onda x nəyə bərabərdir əzizlərim? M plus 15 yazaram da. Çünki nəyə görə? M-in qiyməti 72-dir. 72-nin üstündə 15 gəlsəm 87 almış olaram. Ona görə 90-cı sualda doğru cavab Y variantının öz əksini tapacaq. Keçdim burada növbəti sual inşallah 91-ci suala. Deməli əzizlərim 91-ci sualda bizə nə deyir? Məsələdir. Və bu məsələni müəyyən şərtlərlə yazmaq lazımdır. Yəni başa düşmək lazımdır. Bəzən başa düşəndən sonra bunu rahat şəkildə yazmaq olar. Deyir məhsulun praktiki çıxımı 50% olarsa 2 mol mürəkkəb efir almaq üçün metil spirti neçə qram sirkə turşusunun reaksiyaya daxil olmalıdır? Deməli sirkə turşusunun formulu CH3COOH-dır. Üzərinə gəlirəm bunun nə? Deməli metil spirti. Sən bilirsən ki, bu efirləşmə reaksiyasıdır. Yəni burada spirtdən H çıxmalıdır, turşudan OH çıxmalıdır və yekun olaraq buradan su çıxmalıdır və yerdə qalmalıdır nə? Mürəkkəb efir bu formada. Yəni hamısı 1-ə 1 moldadır. İndi mənim əzizlərim deyir 2 mol mürəkkəb efir almaq üçün metil spirti neçə qram sirkə turşusuna reaksiyaya daxil olmalıdır? Əzizlərim baxın 1 mol mürəkkəb efir alınması üçün 1 mol metil spirti 1 mol sirkə turşusuna reaksiyaya daxil olur. Yəni 60 qram
seçə turşusu reaksiya daxil olub 1 mol mürəkkəb efir verir. Şərtdə mənə deyir ki 2 mol mürəkkəb efir. O deyir mən 2 mol mürəkkəb efir almasına görə seçə turşusu reaksiya daxil olub x yazıram. Buradan eləyər 120 qram. Deməli əzizlərim 120 qram deməli seçə turşusu reaksiya daxil olmalıdır. Və burada da bizə şərtdə deyir ki məhsulun praktiki çıxımı 50-dir. Yəni bu 120 mənim 50% isə x yazıram burada 100%. Doğru cevap da burada 240 olar, yəni doğru cevap 91'də D variantı. Keçdim burada növbət sual inşallah Allah'ın izniyle 92. suala. Deməli, əzizlərim, 92. suala baxırıq. Deməli, diqqət burada olsun. Deməli, yazıb xm üstünəsin yn. Əməl gəlib 2xy. Yadda saxlayın ki, oxun sağ tərəfi sol tərəfin təbii ki, bərabər olmalıdır. Yəni, atomların sayı. Əgər sağ tərəfdə, əzizlərim, bu reaksiyonu buradan şahı şəkildə yazaq. Xm üstünəsin yn. Əməl gəlib 2xy. Yəni, sağ tərəfdə 2-dən x olduğu təqdirdə, deməli, bu m-in qiyməti rahat olaraq, mən biləyim, 2 yazmaq olar. Həmçin n-in qiymətini 2 yazacağım. Nəyə görə? Çünki burada da 2x var, burada da 2y var. Deməli, burada 2x, 2y olmalıdır. M-in qiyməti 2, n-in qiyməti 2. Həmin o m-in qiyməti 2-ni aparıb aşağıda yerinə qoyuram. Aha. İndi yazıram burada 3x, m-in yerinə 2 yazdım. Üstə yansın z2, əmələ gəldi 2. Aha, burada da Rx oxunun sağ tərəfi sol tərəfinə bərabər olmalıdır. Sol tərəfdə 6x var, sağ tərəfdə 2 a var. Onda a nəyə bərabər olar əzizlərim? 6x-i 2-yə bölərəm, 3 dənə x olar. 2z-i 2-yə bölərəm, bir dənə z olar. Yəni doğru cavab x 3z, yəni 92-də doğru cavab a variantı. Keçdim burada növbəti sual 93-cü suala. Deyir ki, butadien strol kayçuğu hansı maddənin bircə polimerləşməsindən alınır? Təbii ki, butadien strol kayçuğu deyirsə, mən butadienin formunu yazmalıyam. CH2, CH2. Bu butadienin formuludur. Strolun da formulu, əzizlərim, siz bilirsiniz ki, babut. Yəni, CH2. Təbii ki, burada divinol olmalıdır, yəni 2-ni götürəcəm. Bir de tabii ki burada vinil benzol götürəcəm 4. Yəni 2 ilə 4 olur. Çünki bu radikal bu maddəyə baxsa bu CH-CH-2 vinil radikaldır. Bu da benzoldur. Vinil benzol. Bu da divinildir və ya da butadien birikisi deyirlər. Ona görə 2-4 doğru cavab 93-də C variantı. İkisini tapacaq. Keçdim burada növbət sual inşallah Allahın izni ilə 94-cü suala. Deməli 94-cü sualda bizə şərtdə deyir ki pH-obinin sünəri 0 dərəcədə. Əzizlərim, 0 dərəcə HPH verər. Yəni, bu artıq şifa olunan bir sualdır. HPH-dür. 100 dərəcədə HPH-dürtdür. Deməli, cavab HPH-HPH-dür olmalıdır. Ya B-dir, ya A-dır. Hə, əzizlərim, deməli, Z üstünəsin kalium kloroid verib kalium klor pH-5. Aha, burada cavab təbii ki, bu fosfor olacaq. Çünki fosfor da kalium kloroid içərində kalium klor pH-5 verir. Deməli, qırmızı fosforun təyin reaksiyasıdır, yəni kibrit yanması üçün istifadə olunur və burada pHO5 alt üstünə əmələ gəlir. Yəni, doğru cavab orada ona görə 94-də B variantı olacaq. Keçdim burada növbət sual inşallah Allahın izni ilə 95-ci suala. Deməli, bizə 95-ci sualda nə deyir? Deməli, 95-ci sualda hər hansı bizə maddə verib. Onu biz analiz eləməliyik ki, burada x-imiz nə olacaq? Daha doğrusu R1-imiz nə olacaq, R2-imiz nə olacaq və s. və ilə. Deməli, əzizlərim, baxırıq. Deməli, R1-i yazıb, daha doğrusu X-i. X bərabərdir R1, C, O, O, R2. Yəni, bu mürəkkəb efirdir. Y maddəsi də R1, O, R3-dir. Yəni, bu sadə efirdir. Hə, əzizlərim, deyir, X maddəsi molekulda bir dənə pi rabitəsi var. Əzizlərim, deməli, mən burada görürəm ki, zaten burada bir dənə pi var. Deməli, belə çıxır ki, bu R1 ilə bu R2 radikalı mütləq şəkildə doymuş radikalı. Bunu mən rahat şəkildə bilməliyəm. Ona görə, R1 ilə R2 mənim doymuş radikalım olmalıdır. Və deyir ki, ona əməliyyətən doymuş bir atom spirtin oksijen məhsulu propanaldır. Sən bilsən ki, spirtin oksijen məhsulu, deməli, aldehiddir, bu da deyir propanaldır. Propanalın formulu necədir, əzizlərim? CH3, CH2... COH propanol budur. Yəni deyir ki, əzizlərim, X maddəsinin ona məhsulən doymuş bir atom spirt oksijen məhsulu propanoldursa, təbii ki, burada bu isə turşu siyə aiddir, bu isə spirt siyə aiddir. Onu mənim belə çıxır ki, R2-min radikalı bu radikaldır. Yəni bu radikal nədir? Propil radikalı. Yəni mən R2-ni rahat şəkildə müəyyənləşdirdim ki, bu propil radikaldır. İzopropil radikalı yox, ha, propil. Çünki propanol deyir axı mənə burada. Mən rahat şəkildə bildim ki, R2 mənim propanaldır. Onun üzrə A variantı olmaz, C variantı olmaz
deməli Y variantı olmaq, yəni profil radikalda proponal, yəni alqanın adıdır, radikalda profildir. Ya B deyir, deyil. Sonra deyir ki, X ilan Y molekulunda cəmi 8 karbon var. Əzizlərim, X ilan Y molekulunda cəmi 8 karbon var. İndi mən neyin yerəm? R2-də rahat şəkildə bilirəm ki, 3 karbonum var. Və 8 karbon bunların ümumisindədirsə, 8 karbonu 3 karbon çıxarım, yerdə qalır 5 karbonum. Və əzizlərim, yəni burada bir şeye nəzər yetirək ki, burada bu R1-dir, bu da R1-dir. Yəni 2 R1 plus R2 və R3, bak R2 və R3 bərabər deyir mənə 8 karbon eləsin. Və əzizlərim, R2-də olan karbonu tapdım ki, 3 karbondur. Onda belə yaza bilərəm, 2 R1 plus R3 bərabər 8-dən 3 çıxaram 5. Onda 2 R1 plus R3 bərabər 5 karbon olmalıdır. İndi mən R1 hansı radikal olacaq ona baxıram. Mən burada rahat şəkildə bilə bilərəm ki, rahat şəkildə bilə bilərəm ki, burada deməli R1-i metr radikalı. Çünki metri 2-yə vuranda 2 iləsin, 5-dən çıxsam R3 də burada təbii ki profil radikalı iləsin. Amma etil də ola bilərmi? Ona baxıram. Deməli bunu etil olsa 2-ni 2-yə vuraram 4 eləyər. Buna qalar nə? Metil. Ha, onda belə çıxır ki, R1-in mənim nədir 95-ci sualda? Metil radikalı. Çünki, bax, diqqətsiz məndə olsun, metli 2-yə vuranda 2 eləsin. Ha, burada da, bu da etil radikalı eləsin. Ona görə 95-də doğru cavab D variantı olacaq. Keçdim burada 96-cı sual. 96-cı sual ilk görünüşdən çətin görünə bilər. Ha, bu, bunun ən asan qaydasını mən sizlərə deyəcəm. Deməli, əzizlərim, bax, YO3, üstünə isim kalium OH, verib burada X2YO4 plus suya. Və əzizlərim, burada nəyə fikirməliyik? Deməli, burada X1 vanti metaldır. Çünki X2O4 verir, baxı. Bunu ən rahat məntiqin qaydasına fikirəşə bilərəm. Bunu mən görürəm ki, bu SO3-dür. Rahat şəkildir. Çünki SO3 üstəlisə, bunu kalium OH yaza bilərəm, natrium OH yaza bilərəm. Amma üstəlisə, bərabər olsun, deyir. Bu SO3-dür. Yəni, SO3 üstəlisə nəyə bərabərdir? SO3, 32, bu da qısacı 80. Deməli, A olmaz, D olmaz, Y olmaz, cavab B ya da C-dir, 96-dır. Hə, burada bu da deməli 80 olmalı, çünki bu da M daxil. Onda X plus OH-17 bərabərdir burada 80-da. 80-dən 17 çıxaram. Deməli, daha doğrusu, hədə 80-dən 17 çıxaram. Burada qalar, deməli, hə, yox, əzizlərim, deməli, burada bunların hər üçün M kütlə verir, yox, başqa bir şeydir. Burada deyir, hər üçün eyni kütlələ vermişəm. Hər üçün eyni kütlələ verəndə bu başqa, yəni bu o demək deyil ki, bunun orta, belə deyək, molekul kütləsi bunun molekul kütləsinə bərabərdir. Yox, bu onu demək istəmir. Sadəcə bunlar eyni kütlədə reaksiya daxılıb deməkdir. Hə, qulaq asın. Deməli, uşaqlar, bu 80 qramdır, bu SO3-dür, 100%-dir. İndi qulaq asın, əzizlərim. Əgər, bu məntiq olsun, məntiq olsun, əgər XOH 56 olsa, mən 56-dan rahat şəkildə, rahat şəkildə 17-ni çıxaram. Yerdə qalar burada neçə? 39. Bunu kalium olaraq fikirləşə bilərəm. Amma burada bunun reaksiyası zamanı burada 28,4 qram alınmayacaq. 100%-dir. Çünki o alına bilməz. Çünki bu 39-la bu 80-in cəmi heç vaxt burada 4 tamın verməz. Və ona görə məlum məsələdir ki, burada cavab 40 olacaq. Çünki 40-dan mən burada 17-dən çıxmalıyam 23 versin. Və yəni bunu hesablasaq, yəni burada vaxt getməsində hesablasaq, bunu bərabər kürə getirsək, burada 28,4 qram X2O4 alınacaq, 3,6 qram da kalium OH alınacaq. Ona görə cavab bu olacaq. Yəni 96-ın sualı cavab nə olacaq? 80-40, 80-40, 80-40 cavab C var yəni. Keçdim burada 97-ci suala. Demək, bunun həlli yolu da var, əzizlərim. Yəni, belə deyək də, gedişatdan yazsaq, o biz yorar. Necə yaza bilərim? Məsəl üçün, diqqətlə bax hələ. Yadda saxlamaq lazımdır ki, bax, yazıram YO3, üstə yənsin XOH, əməl gəlir burada X2YO4, üstə yənsin suya. Əmsalçıdan burada 2 at maliyyəm axı. 2 atsa, hər bir şey yerində olar. Hər bir şey yerində olar. Hə, bax, fikir ver, bu da M-dir, bu da M-dir. 28-30, 3-30-6-ın toplamalıyam. Bu eləzi nə qədər? 31-32. Onda M-in qiymətən qalır 16. M-in qiymətən qalırsa 16. Deməli, bunların hər biri güya 16 qram götürülüb. Güya 16 qram götürülüb. Amma bunu tam etməliyəm. Yəni, 16 qram bu maddə yox da ki. Bunu tam etsəm, bu eləyər 160. 160-dirsə, 160 təbii ki, mən burada neçə bölməliyəm? 2-ə bölməliyəm.
Bundan daha haşırda cevabı tapmış olacaq. Yəni burada ona göre bu formada buna yanaşmaq lazımdır. Keçdik burada növbəti sual 79-cu suala. Demek 79-cu sualda bize ne deyir? Demek yine bayağı suala oxuşur. Deyir ki, alifatik monomik ve alkan verib. Demek əzizlerim, bu tür sualı dedim ki, yerine ədəd koymaq lazımdır. Alifatik monomik. Mesela yazıram ki, burada C karbon 3, H7, NH2. Alkan götürürüm C3, H8. Hə, maliyyat kütləsinə baxıram. C3, H8 kütləsinin səbəri 12 yüzyılda 36, bu da 8, 44. Yəni burada mənim X'in kütləsi 44. Gəl bunun kütləsinə baxaq. 12 vurdum 36, bu da 7, 43, bu da 14, 57, bu da 2, 59. Hə, yəni mən burada M'im 59'dur, X'im 44'dür. Onda X neyə bərabər olur uşaqlar burada? Deməli burada, bu sualı mən eləmişim, bax. Bu sualı eləmişim, mən izlerim. Dedim 79'a bax, mən baxmalıydım. Orada 90, deməli neçə baxmalıydı biz orada? Bir dəqiqə səbirli olaq. Burada bu sual etiyə baxmalıyıq. Biz səhv getdim bari. 4-cü B variantına baxmalıyıq. 97-ci suala baxmalıyıq əzizlərim. 96-dan sonra 97 seçmiştim maşın ona göre. 97'ye baxırıq. Deməli burada bir mondan çıxan karbon qazan kütlələri eynidir. Fikir vermək lazımdır. Burada eyni kütləyə malik olursa deməli burada karbonların sayları bərabərdir. Karbonların sayları bərabər olana baxıram. Burada deməli pentinlə butin olamaz. Butinlə butan pentin ola bilməz. C-də ola bilər. Butan, butin, butin. 4 tane karbon var. Qaz, qaz, qazdır. Bəli, bunların hamısı qazdır. Yəni burada metodə saxlayırsan ki, alkin daxil olmaqla karbon sayı 4 olmaqla qaz olur. Keçdim burada 98-ci suala. Deməli, CH3 sizin natrium hərəkətində buradan təbii ki, metan alınır və natrium karbonat alınır. Yəni bu 98-ci sualda. Reaksiya məhsulundan biri qazdır. Bəli, burada metan nədir? Qazdır. Yəni doğru cavab burada A variantıdır. Deməli 99-cu suala baxırıq. İnşallah. Deməli 99-cu sualda nədir bizə tez? Katodda su reduksiyonu. Həmişə bunu belə yazırsınız. H2O. Sən bilirsən ki hidrogen burada katoddur, oksijen anod. Yəni deyək ki katodda su reduksiyonu yəni hidrogen çıxsın katodda. Anodda su oksijen yəni oksijen çıxsın anodda. Və salam. Katodda su reduksiyonu çıxsa bu kalium götürərəm. Çünki alüminium metal daxil olmaqla hidrogen qazı çıxır. Bir de natrium cavab 1 ilə 3 qalar. Təbii ki burada oksijen turşulardan da oksijen çıxar. Cavab 1, 3, 2, 4. Yəni doğru cavab D var yani. Keçdim inşallah nəhayət olaraq növbət sual 100-cü suala. Deməli bizə 100-cü sualda nə deyir? Diqqətli olmaq lazımdır bu sualda. Tarazlığa aid olan bir sualdır. Deməli burada bizə şərtdə deyir ki qapalı qab vermişəm. 0,4 6 mol NO və 0,4 oksijen qarışdırın. Deməli mən birinci nə qayırıram? 2 mol NO üstəsin oksijen bir biləm ki 2 mol NO2 verir mənə. Və qapalı qabda 0,6 NO, 0,4 mol oksijen qarışdırır, reaksiya baş verir. Yəni belə həmişə qayda demişəm. Başlanğıc sərf olunan, alınan tarazlıq. Çox diqqətli olmaq lazımdır. Deməli bizə şərtdə deyir ki, əzizlərim, başlanğıcların verib, yəni 0,6 mol NO-nu verib, 0,4 mol oksijeni verib. Təbii ki, bu NO2 başlanğıc sıfırda hələ ki. Və deyək tarazlıq anında və burada başlanğıc maddənin molekullarının sayının cəmi məhsulun molekulların sayının cəminə bərabərdir. Fərz edək bu X-sa, bu Y-sa, bu Z-sa. Yəni deyək ki X plus Y bərabər Z. Yəni bu Z-sa əzizlərim, bu da Z olar, bu da Z olar, bu 0,5 Z olar. Çünki 2 moldan 2 mol alınır, 2 moldan 1 mol alınır da belə olmalıdır. Və sonra deyir ki, belə bir formada verib, tarazlıq saatinin 8-ə bərabərdir. Yəni, əzizlərim, mən burada nəyə baxıram? Deməli, burada yaza bilərəm 0,6 bərabərdir Z plus X-a. Burada da 0,4 bərabərdir 0,5 Z plus Y-ə. Yəni, mən bunu bildim. Bunu bildim. X plus Y-də bərabər Z tapmış oluram. İndi burada deməli, Z-in yerinə yazdım 0,6 minus X. Burada Z-in yerinə yazıram 0,6 minus X. Bunu tapdım. Yəni burada Z-in yerinə yazdım deməli 0,4 minus Y bərabər 0,5 Z. Z bərabər 0,4 minus Y bölü 0,5. Burada Z-in yerinə bunu yazıram. Burada da Z-in yerinə bunu yazıram. Və burada da həmin Z-i aparıb burada atırım yerinə. Yəni burada X plus Y bərabər Z-dir. Rahat şəkildə
Zeytin yerine bunu yazmışım bakalım. Burada da zeytin yerine bunu yazmışım. 0.6-6. Rahat şekilde burada zeytin kıymetini tapacağım. Zeytin kıymetini rahat şekilde tapandan sonra apar batacağım burada yerine. Ve burada zeti taptım. Ve burada da x plus y beraber z verip x'in yerine de 0.6 beraberdi z plus x yazabilirim. Burada z beraberdi 0.6 minus x yazısı. Oradan da demeli sonra